أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم ألف لام را Bu müdrik, hər şeydən xəbərdar olan Allah tərəfindən ayələri mükəmməlləşdirilmiş, sonra da ətraflı izah edilmiş bir kitabdır. Bu ona görədir ki, Allahdan başqasına ibadət etməyəsiniz. Həqiqətən mən onun tərəfindən sizi xəbərdar edən və müjdəliyənəm. Həm də Rəbbinizdən bağışlanma diləyəsiniz, sonra da tövbə edəsiniz ki, O sizə müəyyən olunmuş vaxta da gözəl gün güzaran nəsib etsin və hər fəzilət sahibinə öz lütfündən versin. Əgər ondan üz çevirsəniz, bilin ki, mən sizə üz verəcək əzəmətli günün əzabından qorxuram. Siz Allahın huzuruna qayıdacaqsınız. O, hər şeyə qadirdir. Baxın, onlar ürəklərindəki küfrü ört bastır edirlər ki, Allahdan gizlənsinlər. Doğrusu, onlar libaslarına büründükdə belə, Allah onların gizli saxladıqlarını da aşkara çıxartdıqlarını da bilir. Həqiqətən də o, kökslərdə olanları bilir. Yer üzündə elə bir canlı yoxdur ki, onun ruzisini Allah verməsin. Allah onların qərar tutduqları yeri də, qorunub saxlanıldıqları yeri də bilir. Onların hamısı açıq, aydın yazıdadır. Hansınızın daha yaxşı əməl sahibi olduğunu sınamaq üçün, ərşi su üzərində ikən göyləri və yeri 6 gündə yaradan odur. Əgər sən, siz öləndən sonra diriləcəksiniz desən, kafir olanlar, bu açıq aydın bir sehirdir deyərlər. Əgər onlara gələcək əzabı müəyyən vaxta dək gecikdirsək, onu saxlayan nədir, deyəcəklər. Xəbəriniz olsun ki, əzab onlara gəldiyi gün onu heç nə onlardan dəf edə bilməyəcək və istihza etdikləri o əzab onları bürüyəcəkdir. Əgər insana özümüzdən bir mərhəmət dadtırsaq, sonra da ondan onu geri alsaq, o, naümid və nankör olar. Əgər başına gələn müsibətdən sonra ona firavanlıq dadtırsaq, bəlalar məndən soğuşdu deyər və sevinib loğalıq edər. Səbir edib, yaxşı işlər görənlər istisnadır. Məhz onlar üçün bağışlanma və böyük bir mükafat vardır. Onların nə üçün ona bir xəzinə endirilməyib, yaxud onunla bir mələk gəlməyib deməkləri üzündən, bəlkə də sənə gələn vəhyin bir hissəsini tərk edəcəksən və buna görə köksün daralacaq. Sən ancaq qorxudansan, Allah isə hər şeyi qoruyandır. Yoxsa onlar, Mühəmməd onu özündən uydurdu deyirlər. De ki, əgər doğru danışırsınızsa, ona bənzər uydurulmuş 10 surədə siz gətirin və Allahdan başqa kimi bacarırsınızsa köməyə çağırın. Əgər sizə cavab verməsələr, Bilin ki, o ancaq Allahın elmi ilə nazil olmuşdur və ondan başqa ibadətə layiq olan məbud yoxdur. Siz müsəlman olacaqsınızmı? Kim dünya həyatını və onun bərbəzəyini istəyirsə, onlara əməllərinin əvəzini orada tam verərik və onlar orada zərər çəkməzlər. Onlar
ahirətdə özləri üçün oddan başqa heç bir şeyi olmayan kimsələrdir. Onların dünyada gördükləri işlər boşa çıxar və tutduqları əməllər puç olar. Məyər Rəbbindən açıq aydın bir dəlilə istinad edən, ardınca ondan bir şahid gələn, ondan da əvvəl rəhbər və mərhəmət olmuş Musanın kitabını təsdiqlədiyi kimsə kafirə tay ola bilərmi? Müsəlmanlar Qurana iman gətirirlər. Onu inkar edən firqələrin vəd olunduğu yer oddur. Sənin isə Qurana heç bir şübhən olmasın. Çünki bu, sənin Rəbbindən gələn haqdır. Lakin insanların çoxu buna inanmır. Allaha qarşı yalan uyduran kəsdən daha zalım kim ola bilər? Onlar Rəbbinin huzuruna gətiriləcək və şahidlər, bunlar Rəbbinə iftira yaxanlardır, deyəcəklər. Allahım lənəti olsun zalimlara. O kəslərə ki, insanları Allah yolundan saptırır, onu əyri göstərməyə çalışır və axirəti inkar edirlər. Onlar yeryüzündə Allahdan yaxa qurtara bilməyəcəklər. Onların Allahdan başqa himayədarları da yoxdur. Onların əzabı qat-qat artırılar. Çünki onlar haqqı eşidə bilmirdilər və görmürdülər. Onlar özlərini ziyana uğradarlar. Uydurduqları bütlər isə onlardan qeybə çəkilib gedər. Şübhə yoxdur ki, axirətdə ən çox ziyana uğrayanlar da onlardır. Sözsüz ki, iman gətirib salih əməllər edənlər və Rəbbinə boyun əyənlər cənnət sakinləridir. Onlar orada əbədi qalacaqlar. Bu iki zümrənin halı körla karın, görənlə eşidənin halına bənziyir. Onların halı eyni ola bilərmi? Məyər düşünüb ibrət almırsınız? Biz Nuhu öz xalqına elçi göndərdik. O dedi, həqiqətən mən sizin üçün açıq aydın xəbərdar edən bir elçiyəm. Allahdan başqasına ibadət etməyin. Mən sizi yaxalayacaq məşəqqət gününün əzabından qorxuram. Onun qövmünün kafir zadəganları dedilər. Biz səni özümüz kimi sadəcə bir insan hesab edir və içimizdən ancaq düşüncəsiz olan ən rəzil adamların sənə qoşulduğunu görürük. Həmçinin sizin bizdən üstün olduğunuzu da görmürük. Əksinə, biz sizi yalançı hesab edirik. Nuh dedi, ey qövmüm, bir deyin görək, əgər mən Rəbbimdən açıq aydın bir dəlilə istinad edirəmsə, o da öz tərəfindən mənə gözünüzə görünməyən bir mərhəmət bəxş edibsə, onda necə olsun? Yoxsa siz onu görmək istəməyib, kör qaldığınız bir halda biz sizi ona inanmağa məcbur mu edəcəyik? Ey qövmüm, mən buna görə sizdən var dövlət istəmirəm. Mənim mükafatım ancaq Allaha aiddir. Mən iman gətirənləri qovan deyiləm. Çünki onlar Rəbbi ilə qarşılaşacaqlar. Lakin mən sizin cahil adamlar olduğunuzu görürəm. Ey qövmüm, əgər onları qovsam, məni Allahdan kim qoruya bilər? Məyər düşünüb ibrət almırsınız? Mən sizə demirəm ki, Allahın xəzinələri mənim yanımdadır. Mən qeybi də bilmirəm. Mən sizə demirəm ki, mən mələyəm. Mən sizin xor baxdığınız kəslərə demirəm ki, Allah onlara əsla xeyir verməyəcəkdir. Onların canında nələr olduğunu Allah daha yaxşı bilir. Əks təqdirdə sözsüz ki, mən zalimlardan olardım. Onlar dedilər, ey Nuh,
Sən bizimlə mübahisə etdin və mübahisəmizi də çox uzatdın. Əgər doğru danışanlardansansa, bizə vəd etdiyin əzabı gətir. O dedi, onu istəsə ancaq Allah sizə gətirəcək və siz də ondan yaxa qurtara bilməyəcəksiniz. Əgər Allah sizi azdırmaq istəyirsə, mən sizə nəsihət vermək istəsəm belə, nəsihətim sizə fayda verməz. O sizin Rəbbinizdir və ona da qaytarılacaqsınız. Yoxsa onlar, Mühəmməd onu özündən uydurdu deyirlər. De ki, əgər mən onu özümdən uydurmuşamsa, günahım özümə aiddir. Lakin mən sizin etdiyiniz günahlardan uzağam. Nuha belə vəhy olundu. Qövmündən daha əvvəl iman gətirənlər istisna olmaqla artıq heç kəs iman gətirməyəcək. Elə isə onların etdikləri əməllərə görə kədərlənmə. Gözlərimizin önündə və vəhyimiz üzrə gəmini düzəld. Zalim olanlardan ötürü mənə müraciət etmə. Şübhəsiz ki, onlar suda batırılacaqlar. Nuh gəmini düzəldir, qövmünün zadəganları isə hər dəfə yanından keçdikcə onu ələ salırdılar. O isə deyirdi, əgər siz bizi ələ salırsınızsa, biz də sizi, siz bizi ələ saldığınız kimi ələ salacaq. Siz rüsva edici əzabın kimə gələcəyini və daimi əzabın kimə üz verəcəyini mütləq biləcəksiniz. Nəhayət əmrimiz gəldiyi və təndir qaynayıb daşdığı zaman biz Nuha dedik. Heyvanların hər növündən bir cüd, barələrində söz keçmiş kəslər istisna olmaqla öz ailəni və bir də iman gətirənləri gəmiyə mindir. Lakin onunla birlikdə az adam iman gətirmişdi. Nuh dedi, gəmiyə minin. Onun üzüb getməsi də, dayanması da Allahın adı ilədir. Şübhəsiz ki, Rəbbim bağışlayandır, rəhimlidir. Gəmi onları dağlar kimi dalğalar içərisində apardığı zaman, Nuh kənarda duran oğlunu səsləyib dedi, oğlum, bizimlə birlikdə gəmiyə min, kafirlərdən olma. O dedi, məni sudan qoruyacaq bir dağa sığınacaqam. Nuh dedi, bugün Allahın rəhm etdiklərindən başqa heç kəs onun əmrindən qoruna bilməz. Sonda dalğa onları bir-birindən ayırdı və o suda boğulanlardan oldu. Sonra deyildi, ey yer, suyunu ud. Ey göy, yağışını saxla. Su çəkildi, iş bitdi və gəmi Cudi dağı üzərində qərar tutdu. Sonra deyildi, məhv olsun zalım adamlar. Nuh Rəbbini çağırıb dedi, ey Rəbbim, axı oğlum da mənim ailəmdəndir. Sənin vədin şübhəsiz ki, haqdır. Sən hakimlərin ən hikmətlisisən. O dedi, ey Nuh, o sənin ailəndən deyildir. Doğrusu bu, pis bir işdir. Elə isə bilmədiyim bir şeyi məndən istəmə. Həqiqətən də mən sənə cahillərdən olmamağı tövsiyə edirəm. O dedi, ey Rəbbim, bilmədiyim bir şeyi səndən istəməkdən sənə sığınıram. Əgər məni bağışlamasan, mənə rəhm etməsən, ziyana uğrayanlardan olaram. Sonra deyildi, ey Nuh, sənə və səninlə birlikdə olan ümmətlərə bizim bəxş etdiyimiz əminamanlıq və bərəkətlərlə gəmidən in. Özlərinə bir müddət güzaran verəcəyimiz,
sonra da öz tərəfimizdən ağrılı-acılı bir əzaba düçar edəcəyimiz ümmətlər də olacaqdır. Bunlar sənə vəhy yolu ilə bildirdiyimiz qeyb xəbərlərindəndir. Bundan əvvəl onları nə sən, nə də sənin qövmün bilirdi. Səbr et. Şübhəsiz ki, gözəl aqibət müttəqilərindir. Ad qövmünə də qardaşları Hudu göndərdik. O dedi, ey qövmüm, Allaha ibadət edin. Sizin ondan başqa məbudunuz yoxdur. Siz ancaq iftira yaxırsınız. Ey qövmüm, mən bunun əvəzinə sizdən heç bir mükafat istəmirəm. Mənim mükafatım ancaq məni yaradandadır. Məyər anlamırsınız? Ey qövmüm, Rəbbinizdən bağışlanma diliyin. Sonra da ona tövbə edin ki, göydən sizə bolluca yağış yağdırsın və gücünüzü daha da artırsın. Günahkarcasına üz çevirməyin. Onlar dedilər, ey Hud, sən bizə açıq aydın bir dəlil gətirmədin. Biz də sənin sözünlə məbudlarımızı tərk edən deyilik. Biz sənə inanmırıq. Biz ancaq onu deyə bilərik ki, bəzi məbudlarımız səni bəlaya düçar edir. O dedi, həqiqətən mən Allahı şahid çağırıram. Siz də şahid olun ki, mən sizin şərik qoşduqlarınızdan uzaqam. Ondan başqa, tapındıqlarınızın hamısından uzaqam. Hamılıqla mənə qarşı hiylə qurun və mənə heç möhlət də verməyin. Mən Rəbbim və Rəbbiniz olan Allaha təvəkkül etdim. Elə bir canlı yoxdur ki, Allah onun kəkilindən tutmuş olmasın. Həqiqətən Rəbbim ədalətlidir. Əgər üz çevirsəniz, bilin ki, mənə əmr olunanı sizə çatdırdım. Rəbbim yerinizə başqa bir qövm gətirər və siz də ona heç bir zərər yetirə bilməzsiniz. Şübhəsiz ki, Rəbbim hər şeyi hifz edir. Əmriz gəldikdə, Hudu və onunla birlikdə iman gətirənləri öz mərhəmətimizlə xilas etdik və onları ağır bir əzabdan qurtardıq. Bu, Ad qövmü idi. Onlar Rəbbinin ayələrini inkar etdilər. Onun elçilərinə asi oldular və hər bir inatçıl təkəbbür sahibinin əmrinə uydular. Onları həm bu dünyada, həm də qiyamət günündə lənət təqib edəcəkdir. Həqiqətən, Ad qövmü öz Rəbbini inkar etdi. Məhv olsun Hudun qövmü Ad. Səmud qövmünə də qardaşları Salihi göndərdik. O dedi, ey qövmüm, Allaha ibadət edin. Sizin ondan başqa ibadətə layiq olan məbudunuz yoxdur. O sizi torpaqdan yaratdı və sizi orada sakin etdi. Elə isə ondan bağışlanma diliyin. Sonra da ona tövbə edin. Şübhəsiz ki, Rəbbim yaxındır. Çağırışa cavab verəndir. Onlar dedilər, ey Salih, sən bundan əvvəl içərimizdə ümid edilən bir kimsə idin. Doğrudanmı atalarımızın ibadət etdiyinə ibadət etməyi bizə qadağan edirsən? Doğrusu, biz sənin bizləri dəvət etdiyin əqidə barəsində şübhə doğuran şək içindəyik. O dedi, ey qövmüm, bir deyin görək, əgər mən Rəbbimdən açıq aydın bir dəlilə istinad edirəmsə, o da öz tərəfindən mənə bir mərhəmət bəxş edibsə, onda necə olsun? Əgər Allaha asi olsam, məni ondan kim qoruya bilər? Siz mənə ziyandan başqa bir şey artırmayacaqsınız. Ey qövmüm, Allahın qayadan çıxartdığı bu dişi dəvəsi sizin üçün bir möcüzədir. Buraxın onu Allahın torpağında otlasın. Ona bir pislik etməyin, yoxsa sizi
yaxın bir əzab yaxalayar. Onlar dəvənin diz vətərini kəsdilər. Salih dedi, yurdunuzda 3 gündə kef eləyin. Bu, yalan olmayan bir vəddir. Əmrimiz gəldikdə Salihi və onunla birlikdə iman gətirənləri öz mərhəmətimizlə əzabdan və o günün rüsvayçılığından qurtardıq. Həqiqətən, Rəbbin qüvvətlidir, qüdrətlidir. Zülm edənləri isə qorxunc bir səs yaxaladı və onlar öz evlərində üzü qoylu düşüb qaldılar. Sanki orada heç yaşamamışdılar. Həqiqətən, Səmud qövmü öz Rəbbini inkar etdi. Məhv olsun Səmud qövmü. Elçilərimiz İbrahimə müjdə gətirdilər və salam dedilər. O da salam dedi və dərhal gedib qızardılmış bir buzov gətirdi. İbrahim mələklərin yeməyə əl vurmadıqlarını gördükdə, onlar onun xoşuna gəlmədi və onların yanında canına qorxu düşdü. Onlar dedilər, qorxma, həqiqətən biz Lut qövmünə göndərilmişik. Onun arvadı pərdə arxasında durmuşdu. O güldü. Biz onu İshakla, onun ardınca da Yaqubla müjdələdik. O dedi, vay halıma, mən bir qoca qarı, bu ərim də bir qoca kişi olduğu halda doğa bilərəmmi? Doğrusu bu, təəccüblü bir şeydir. Onlar dedilər, Allahın əmrinə təəccüb mü edirsən? Ey ev əhli, Allahın rəhməti və bərəkəti sizin üstünüzdə olsun. Həqiqətən o, tərifə layiqdir, şan şöhrətlidir. İbrahimdən qorxu çəkildikdə və ona müjdə gəldikdə, Lut qövmü barəsində bizimlə mübahisə etməyə başladı. Həqiqətən İbrahim, Həlim, Allaha çox yalvaran və ona üst tutan bir şəxs idi. Mələklər dedilər, Ey İbrahim, bu mübahisələrdən əl çək, çünki Rəbbinin əmri artıq gəlmişdir və onlara qarşısı alınmaz bir əzab gələcəkdir. Elçilərimiz Lutun yanına gəldikdə, onlara görə kədərləndi, ürəyi sıxıldı və bu çox çətin bir gündür, dedi. Qövmü yürərək onun yanına gəldi. Onlar əvvəllər də yaramaz işlər görürdülər. O dedi, Ey qövmüm, bunlar mənim qızlarımdır. Onlar sizin üçün daha təmizdilər. Allahdan qorxun və qonaqlarımın yanında məni rüsvay etməyin. Məyər aranızda ağıllı bir kişi yoxdur? Onlar dedilər, Bilirsən ki, sənin qızlarına heç bir ehtiyacımız yoxdur. Nə istədiyimizi də yəqin ki, bilirsən. O dedi, Kaş ki, sizə çatan bir qüvvəm olaydı, yaxud möhkəm bir dayağa söykənəydim. Mələklər dedilər, Ey Lut, biz sənin Rəbbinin elçiləriyik. Onlar əsla sənə zərər yetirə bilməzlər. Gecənin bir vaxtında arvadından başqa bütün ailənlə yola düş. Qoy içinizdən heç kəs dönüb arxaya baxmasın. Çünki onların başına gələcək müsibət onun da başına gələcəkdir. Onların həlak olmaq vaxtı səhərdir. Məyər səhər yaxın deyilmi? Əmrimiz gəldikdə, oranın altını üstünə çevirdik və odda bişmiş gil daşları ardıcıl olaraq onların üstünə yağdırdıq. O daşlara Rəbbinin yanında işarə qoyulmuşdur. Onlar zalimlərdən da uzaq deyildir. Mədiyan qövmünə də qardaşları Şüeybi göndərdik. O dedi,
Ey qövmüm, Allaha ibadət edin. Sizin ondan başqa ibadətə layiq olan məbudunuz yoxdur. Ölçünü və çəkini əskiltməyin. Mən sizi bolluq içində görürəm və qorxuram ki, başınıza hər şeyi bürüyən günün əzabı gələ. Ey qövmüm, ölçüyə və çəkiyə ədalətlə tam riayət edin. İnsanların mallarını əksik verməyin və yeryüzündə fəsad yaymaqla pis işlər görməyin. Əgər möminsinizsə, bilin ki, Allahın saxladığı nemətlər sizin üçün daha xeyirlidir. Mən sizin üstünüzdə gözətçi deyiləm. Onlar dedilər, Ey Şüeyb, atalarımızın ibadət etdikləri məbudlardan yaxud mallarımızı istədiyimiz kimi istifadə etməkdən vaz keçməməyimizi sənə namazın mı əmr edir? Doğrudan da sən yumşaq xasiyyətlisən, ağıllısan. O dedi, Ey qövmüm, bir deyin görək, əgər mən Rəbbimdən açıq aydın bir dəlilə istinad edirəmsə, o da öz tərəfindən mənə gözəl bir ruzi veribsə, onda necə olsun? Sizə qadağan etdiyim şeyləri etməklə sizin əleyhinizə çıxmaq istəmirəm. Mən ancaq bacardığım qədər islah etmək istəyirəm. Mən ancaq Allahın sayəsində uğur qazanıram. Mən yalnız ona təvəkkül edir və yalnız ona üz tuturam. Ey qövmüm! Qoy mənimlə olan ixtilafınız Nuh qövmünün, yaxud Hud qövmünün, yaxud Salih qövmünün başına gələnlərin eynisini sizin də başınıza gətirməsin. Lut qövmü də sizdən uzaq deyildir. Rəbbinizdən bağışlanma diliyin, sonra ona tövbə edin. Həqiqətən Rəbbim rəhimlidir, sevəndir, həm də seviləndir. Onlar dedilər, Ey Şüeyb, dediklərinin çoxunu anlamırıq. Biz səni aramızda zəif görürük. Əgər qəbilən olmasaydı, səni daşqalaq edərdik. Sən bizim üçün heç də böyük bir adam deyilsən. O dedi, Ey qövmüm, məyər mənim qəbiləm sizin üçün Allahdan da əziz deyil? Siz onu saymayıb unutduz. Şübhəsiz ki, Rəbbim sizin nə etdiklərinizi əhatə edir. Ey qövmüm, əlinizdən gələni edin. Mən də edəcəyəm. Rüsva edici əzabın kimə gələcəyini və kimin yalançı olduğunu tezliklə biləcəksiniz. Gözləyin. Şübhəsiz ki, mən də sizinlə birlikdə gözləyirəm. Əmrimiz gəldikdə, Şüeybi və onunla birlikdə iman gətirənləri öz mərhəmətimizlə xilas etdik. Zülm edənləri isə qorxunc səs yaxaladı və onlar öz evlərində üzü qoylu düşüb qaldılar. Ki orada heç yaşamamışdılar. Səmud qövmü məhv olduğu kimi, Mədiyən qövmü də məhv olsun. Biz Musanı möcüzələrimizlə və aydın bir dəlillə elçi göndərdik. Firon və onun əyyanlarına. Onlar isə Fironun əmrinə tabi oldular. Halbuki Fironun əmri doğru yol göstərən əmr deyildi. Firon qiyamət günü öz qövmünün qabağına düşüb onları oda aparacaq. Girəcəkləri yer nə pis yerdir. Onları həm burada, həm də qiyamət günündə lənət təqib edəcəkdir. Onlara verilən pay nə pis paydır. Bu, sənə söylədiyimiz məmləkətlər haqqında hekayətlərin bəzisidir. Onlardan izi qalanı da vardır, yerlə yeksan olanı da.
Biz onlara zülm etmədik, lakin onlar özləri özlərinə zülm etdilər. Rəbbinin əmri gəldikdə, Allahdan başqa çağırdıqları bütlər onları heç nədən qurtara bilmədilər. Bütlər onların ancaq tələfatını artırdı. Rəbbin haqsızlıq edən məmləkətləri yaxaladığı zaman belə yaxalayır. Onun yaxalaması həqiqətən də üzücüdür, şiddətlidir. Həqiqətən bunlarda axirət əzabından qorxanlar üçün bir ibrət vardır. Bu, insanların bir yerə toplanacağı bir gündür. Bu, həm də hamının şahid olacağı bir gündür. Biz onu sadəcə müəyyən olunmuş vaxta dək təxirə salmışıq. Qiyamət gəldiyi gün Allahın izni olmadan heç kəs danışa bilməz. Onlardan kimi bədbəxt, kimi də xoşbəxt olacaq. Bədbəxtlərə gəlincə onlar od içərisində qalacaqlar. Onlar orada bağıracaq və zarayacaqlar. Rəbbinin istədiyi istisna olmaqla göylər və yer durduqca onlar orada əbədi qalacaqlar. Həqiqətən Rəbbin istədiyini edəndir. Xoşbəxtlərə gəldikdə isə, onlar cənnətdə olacaqlar. Rəbbinin istədiyi istisna olmaqla, göylər və yer durduqca onlar orada əbədi qalacaqlar. Bu, tükənməz bir sovqatdır. Onların nəyə ibadət etdiklərinə şübhə etmə. Onlar da atalarının əvvəllər ibadət etdiyi kimi ibadət edirlər. Şübhəsiz ki, biz onların cəzasını əksiltmədən tam verəcəyik. Biz Musaya kitab verdik, lakin onun barəsində də ixtilaf düşdü. Əgər Rəbbin tərəfindən əzəldən bir söz olmasaydı, aralarında dərhal hökm verilərdi. Həqiqətən onlar Qur'anın barəsində də şübhə doğuran şək içindədilər. Şübhəsiz ki, Rəbbin onların hər birinə əməllərinin əvəzini tam verəcəkdir. Şübhəsiz ki, Allah onların nə etdiklərindən xəbərdardır. Sənə əmr edildiyi kimi, sən də, səninlə birlikdə tövbə edənlər də doğru yolda olun. Həddi aşmayın, çünki O sizin nə etdiklərinizi görür. Zalimlara meyl etməyin, yoxsa sizə od toxunar. Sizin Allahdan başqa dostlarınız yoxdur. Sonra sizə kömək də olunmaz. Gündüzün iki başında, əvvəlində və axırında və gecənin bəzi saatlarında namaz qıl. Həqiqətən yaxşı işlər pis əməlləri silib aparır. Bu, yada salanlar üçün bir xatırlatmadır. Səbr et, həqiqətən Allah yaxşı iş görənlərin mükafatını puç etməz. Heç olmasa sizdən əvvəlki nəsillərdə yer üzündə fitnə fəsad törətməyi qadağan edən ağıl və hikmət sahibləri olaydı. Onlardan yalnız xilas etdiyimiz az bir qismi belə idi. Zülm edənlər isə onlara verilmiş dünyanın ləzzətinə uydular və günahkar oldular. Ölkə əhalisi əməli salih olduğu bir halda Rəbbin o ölkəni haqsız yerə məhv etməz. Əgər Rəbbin istəsəydi, insanları vahid bir ümmət edərdi. Amma onlar elə hey ixtilafdadılar. Yalnız Rəbbinin rəhm etdiyi şəxslərdən başqa. Allah onları bunun üçün yaratdı. Rəbbinin, mən cəhənnəmi bütün günahkar cinlər və insanlarla dolduracağam sözü yerinə yetəcək.
Elçilərin xəbərlərindən hər birini sənə söyləyirik ki, bununla sənin ürəyini möhkəmləndirək. Bu ayələrdə sənə həqiqət, möminlərə də öyüd nəsihət və xatırlatma vəhy edilmişdir. İman gətirməyənlərə de, əlinizdən gələni edin, biz də edəcəyik. Gözləyin, biz də gözləyirik. Göylərin və yerin qeybi Allaha məxsusdur. Bütün işlər də ona qayıdacaqdır. Elə isə yalnız ona ibadət et və yalnız ona təvəkkül et. Rəbbin nə etdiklərinizdən xəbərsiz deyildir.